Bugün dünyaya baxışda. İran prezidenti nümayişçilərin arzularına çatmayacaqlarını deyir. Barack Obama isə azadlıq uğrunda mübarizə aparanlara dəstək verdi. Misirdə tədbirlər davam edir. Şimali Koreya diktator Kim Jong-un 69 yaşını bayram edir. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. İran prezidenti Mahmud Əhmədinəcad deyir ki, 2009-cu ildən bəri ən ilk sönümayişləri təşkil edən müxalifət öz arzusuna çata bilməyəcək. Dövlət televiziyasına canlı müsahibədə Cənab Əhmədinəcad bazar ertəsinin nümayişlərinə reaksiya verərək bildirib ki, bu İranın parlamasını və zirvəyə çatmasını istəməyən düşmən əməlidir. Əlbəttə ki, müxalifət heç bir nəticə əldə etməyəcək. Onlar İran xalqının parlaq bənzini soldurmaq və günəşə toz atmaq istəyirlər. Toz onu atmaq istəyənlərin gözlərinə düşəcək, deyə o bildirib. İran prezidenti hökumətə qarşı narazılığın mövcud olduğunu da etiraf edib. Şahidlər Tehran, İsfahan və Şiraz kimi şəhərlərdə 20-30 min fəalın küçələrə çıxdıqlarını xəbər verirlər. Bu arada ABŞ prezidenti Barack Obama bildirib ki, İran hökumətinin Misir inqilabını təqdir etdiyi halda onun ölkə daxilində nümayişləri susdurması kinayə doğurur. Amerika Misirdə olduğu kimi İranın daxilində baş verənləri diktə edə bilməz. Bunlar suveren ölkələrdir və öz qərarlarını özləri verməlidirlər. Biz isə həyatını yaxşılaşdırmağa çalışan insanlara mənəvi dəstək verə bilərik, deyə ABŞ lideri bəyan edib. Dəyənəklər və xəncərlərlə silahlanmış yüzlərlə hökumət tərəfdarı Yəmən paytaxtı Sənada 6-cı gündür ki, hökumət əleyhinə nümayişlər keçirən tələbələrə hücum ediblər. Tələbələr hücumçuları daşa basıblar. Yüzlərlə tələbə bugün Sənə Universitetindən şəhərin mərkəzinə yürüyərkən baş verən toqquşma zamanı azı 4 nəfər yaralanıb. Yəmən polisi iki tərəfi bir-birindən ayırmaq üçün bəzi tələbələrin universitetdən çıxmalarının qarşısını alıb. Müxalifət mühafizəçiləri Misirdə 18 günlük üsyandan ilhamlanaraq Sənə şəhərində ötən cümə günü prezident Əli Abdullah Saleh əleyhinə nümayişlərə başlayıblar. Lakin Saleh tərəfdarları hər gün müxalifət nümayişçilərinə qarşı çıxaraq tez-tez qarşı durma yaradırlar. Yüzlərlə Liviyalı ölkənin ikinci ən iri şəhərində nümayiş keçirərək ölkə liderləri əleyhinə şüarlar səsləndirmiş və polisə toqquşmuşdur. Liviyadakı nümayişlərin Tunis və Misirdə baş verən xalq üsyanlarından ilham aldığı deyilir. Sosial media vasitəsilə bir araya gələn müxalifət fəalları Benqazidə toplaşmış və diktator Müəmmər Qəzafini kəskin tənqid etmişlər. Etirazçılar polisi daşa basmış və polis kütləyə rezin güllələrlə atəş açmışlar. Xəstəxana rəsmiləri azı 38 adamın yaralandığını xəbər verir. Şahidlər etiraz aksiyalarının 1996-cı ildə Əbu Səlim həbsxanasında atışmanın qurbanlarını müdafiə edən insan haqları müdafiəçisinin həbs olunmasından sonra baş qaldırdığını deyirlər. Liviya lideri Müəmmər Qəzafi 1969-cu ildə qərbin dəstəklədiyi kral devrəndən bəri hakimiyyətdədir. Dünyaya baxış proqramımız davam edir. Minlərlə Misirli fəhlə tətilə çıxaraq yüksək maaş və yaxşılaşdırılmış iş şəraiti tələb edirlər. Ölkənin toxuculuq sənayesində çalışan 10 mindən artıq əməkçi tətillərini bugün yenidən bərpa ediblər. Nəqliyyat və bank sənayelərində də əməkçilər işlərini tərk ediblər. Bütün ölkə boyu banklar bağlanıb və onların həftə sonuna dək bağlı qalacağı gözlənilir. Bu arada Misrin hərbi idarəçiləri müxalifətin tələblərinə uyğun olaraq islahatlar istiqamətində mühüm addımlar atırlar. Onlar növbəti 6 ay ərzində yeni parlament və prezident seçkiləri keçirəcəklərinə söz veriblər. Ali Silahlı Qüvvələr Şurası konstitusiyanı dəyişmək üçün panel müəyyən edib və ona 10 gün ərzində tövsiyələrini təqdim etməyi tapşırıb. Şimali Koreyalı mühacirlər və analitiklər lider Kim Jong-ilin bu ilki ad günü tədbirlərinin nisbətən süs keçdiyini bildirirlər. Həmişə olduğu kimi, hökumət Kim Jong-ilin 69-cu ad gününü bayram etmək üçün ifaçıları, film rejissorlarını və sinxronlaşdırılmış üzgüc heyətləri səfərbər edib. Dövlətə məxsus xəbər agentliyi bütün ölkənin sevinc və fəxarətlə dolduğunu bildirib. Lakin başqa məlumatlara əsasən, hökumət ənənəvi hədiyə paylanışında ixtisarlar aparıb. Dövlətin bəxş etdiyi hədiyələrə əlavə ərzaq talonlarından tutmuş, hakim elitanın üzvləri üçün maşın və Rolex saatları daxildir. Günün xəbərləri bu qədər.
Washingtondan Amerikanın Səsinin televiziya studiyasından mən Əskər Möhsümoğlu sizinlə xudahafizləşirəm. Dünyaya Baxış proqramını www.amerikanınsesi.org-da izləməyi unutmayın.